Sudandan təxliyə edilən 26 nəfər Azərbaycan vətəndaşı Türkiyəyə çatıb. Onların yaxın günlərdə Azərbaycana yola salınması gözlənilir. Xatırladaq ki, Azərbaycan Xarici İşlər Nazirliyinin Sudandakı mövcud vəziyyətlə əlaqədar olaraq bu ölkədə daimi və müvəqqəti yaşayan Azərbaycan vətəndaşlarının təhlükəsizliyinin təmin edilməsi məqsədilə Azərbaycan hökuməti tərəfindən müvafiq tədbirlər həyata keçirilməsi və 26 nəfər Azərbaycan vətəndaşının üçüncü ölkənin vasitəsilə təxliyə edilməsi ilə bağlı məlumat yaymışdı. Qeyd etdik ki, Sudanda ordu ilə xüsusi təyinatlı dəstələr arasında başlayan silahlı toqquşmalarda 500-dən çox ölü, yüzlərlə yaralı var. Azərbaycan Xarici İşlər Nazirliyə Sudandakı vəziyyətlə əlaqədar bu ölkədə daimi və müvəqqəti yaşayan Azərbaycan vətəndaşlarına müraciət edib. Hərbi qüvvələrin cəmləşdiyi ərazilərə səyahət etməmək, ehtiyac olmadığı təqdirdə evdə və ya güvənli yerlərdə qalmaq, habelə vətəndaşlarımıza bu ölkəyə səyahətdən çəkinmək tövsiyə edilir. Onlardan təxliyə və ya hər hansı çətinliklə bağlı Azərbaycanın Misirdəki səfirliyi ilə əlaqə saxlamaları xahiş olunur.